Salam əziz şagirdlər və izləyicilər, necəsiniz? Təhlükələr sistemini təkrar etməyə davam edirik. Üçüncü videodur, sonuncu video olaraq. Bu videoda izləyərək sizlər təhlükələr mövzusunu tam olaraq təkrarlamış olarsınız. Əgər kiməsə seçdiyim sualların PDF-i lazımdırsa, ehtiyac bilirsə, Telegram kanalım var. Onda da şagirdlərə dəstək Cavid Muradovdur. Orada daxil olaraq, oradan hal-hazırda ekranda gördüyünüz belə deyək də, mövzunun PDF-ini əldə edə bilərsiniz. Eləcə də əvvəlki mövzuların PDF-lərini əldə edə bilərsiniz. Orada eləcə də bunların videoları da var. Yaxşı, keçək suallarımıza. Görək, suallarımızdan nələr var. Deməli, belə bir sualda deyir ki, təhlükələr sisteminin həlli olarsa, oxşum, x1, x2, y1, y2, nəsə belə bir cəmi soruşum. Düzdür mü? Sistemin ikinci tənliyinə görün ayrıcam. x, y çıxılsın, 3y, üstə gəl x. Bu 3-ü sola keçirsək, çıx 3 bərabər 0-dan. Qurğuları ayırmağa üstünlük verirəm. Y vırılsın, x çıxılsın, 3. Üstə gəl, bu x çıx 3. Bunu, bu 1 yazın. Və biz buradan x çıx 3-ü çıxartmış olsa, y üstə gəl, 1 qalır, bərabər 0. 2 vurğun hasılı 0-a bərabərsə, heç olmasa onlardan biri 0 olmalıdır. Bu baxımdan x 3, y nə alınır? Mənfi 1. Ha, indi x-a 3 tapdıq. Onun buna x1 desək, x1-in y-i bu deyil. Apar bir yerini yazıb, oradan tapmalıyıq. Niyə? Çünki biz buradakı tənliyi həll eləyib x1, y1 götürmüş olsaq bunu, artıq bunu saymamış oluruq da. Düzdür mü? Və onunla nə ehtiyac vardı ki, elə x1, y1-i tapırıq. Yəni, bu kimi tənliklərdə, hər hansı bir tənlikdən sən nə isə tapırsansa, onu aparıb digərində yerinə yazaraq ona uyğunun tapmaq lazım. Aydındır, yəni qarşılıq kökü oradadır. İndi 6x plus y bərabərdir 5. Düzdür mü? Burada aparıb yazıram yerinə. 6 var, 3 üstə gəl, y bərabərdir 5-dən. Y-i bu 5 çıxılsın, 18. Y-i taparam, mənfi neçə? 13. Eləcə də y bərabər mənfi 1 deyilmi? Aparıb yenə də 6x plus y bərabər 5-də yazaraq. 6x çıx 1 bərabər 5-dən. 6x 6-dan, x də bərabər 1-ə. X, y artıq məlum. Deməli, burada y budur, x 3-dür. Bu y 1, x 1 olsun. Burada x 2-dir bu artıq. Y 2 də mənfi 1. Hə, indi x 1, y 1. Deməli, 3, 0, 1. X 1, x 2 hasili. X 1-im 3-dür, x 1-im də 1-dir. Deməli, 3, 0, 1, 3 eləyir. Sonra y 1, 0, y 2 hasilimiz isə mənfi 13-dür, vır, y2-də mənfi 1-dir. Şu, o delir 13. İndi bizdən bunların nəyini istəyir? Cəmini istəyir. Cəmləyəndə də, deməli, 13-ün üstünə gələcəksən 3-ü, o deləyəcək 16. Aydındır. Növbəti sualımıza keçək. Uşaqlar, bu bərabərliyin sol tərəfinə diqqətlə fikir versəz, o 3x minus 1-in kvadratıdır. Bunu keçirdək sol tərəfə, yəni 3y çıx 1-in kvadratı bərabər bu ifadə oldu nə? 3x çıx 1-in kvadratı. Düzdür mü? Bunu da sol tərəfə keçirmiş olsaq, bərabər nə olur? 0-a. İndi biz buna a minus b, a plus 5 şəkildə yanaşaraq. Olacaq nə? 3y çıx 1 çıx bu ifadə. Artıq bu çıxa görə 3x plus 1 olacaq. Yəni bu işarə, bu 1-in işarəsi dəyişəcək mənfiyə görə. Bir dəfə də 3y çıx 1 plus. Artıq bura plus olur. 3x minus 1. Aydındır. Buradan nə qayırmaq olar? Burada birlər gedir, qalır 3y çıxılsın. 3x vırılır. 3y plus 3x çıxılsın 2. Bərabər nəyə? 0. İndi biz buradan nə eləyə bilərik? Buradan uşaqlar x-lə y-in cəmi 2-dirsə, 3y plus 3x olar 6. Bax, bunun hər tərəfini 2-yə vırsaq, 3x plus 3y olur. Daha doğrusu 3-ə vırsaq, 3-ə vıranda olur 6. Onda bunun yerinə biz 6 yazsaq, 6 çıx 2 olur da ikinci mötərizəmiz. Birinci mötərizədə 3y çıxılsın, 3x şəkildə hələ ki qalsın. Bu bərabərdir 0-a. 6-dan 2 çıxanda 4 eləyir, 4 vurulsun o. 2 vurğun hasili 0 olması üçün, heç olmasa 1-i 0 olmalıdır. Ona görə bunu 0-a bərabərləşdirsək, yəni 3y çıx 3x bərabər 0. Onsuz da bu 0 deyil də. Buradan 3-ə bölsək, y çıxılsın, x nəyə bərabər 0-a. Belə bir şey aldıq, buradan da y bərabər x deməkdir. Aha, y-i x-ə bərabər aldıq. Biz bilirik ki, x-y cəmi 2-dir. Düzdür mü? Onda y-in yerinə aparıb biz
x'i yazsa, yani bunun yerine artık x'i yazdım. Ve buradan x'i 1 taparım. Deməli y-də 1-dir, x-də 1-dir. Axı bərabərdirlər. Yəni bizdən x plus 2x plus y-i soruşursa 2 vur 1 plus 1 bu da 3 eləyər. Növbəti sualımıza keçək. Növbəti sualımız belə bir sualdır. Burada nə edə bilərik uşaqlar? Baxırıq görürük ki özü ilə tərsinin cəmi. Baba bura baxın. Gəlin elə bunu istəyirsiniz şifa həll eləyək. Özü ilə tərsinin cəmi. Bax x böl y üstə gəl y böl x. Mənfi 2-dirsə o mənfi 1-dir də. Düzdürmü? Yəni özü ilə tərsinin cəmi 2-yə bərabər olanda da sadəcə 1-dir. İndi burada da həmçinin elədirsə deməli mənfi 1 olacaq. Mənfi 1 olsa ödəyər belə deyək düşünə bilərik. Bir də bu x kvadrat plus y kvadrat var axı burada 2. Düzdür mü? Burada nə eləmək olar? Gəlin istəyirsiniz belə eləyək. Bu sistemi ortada gətirsə x y də x kvadrat y kvadrat bərabər mənfi 2 deyilmi? X kvadrat y kvadratın yerinə 2-ni yazsaq 2 bölünsün x y bərabər mənfi 2. Buradan x y 2-ni nəyə böləndə mənfi 2 eləyər? Mənfi 1-ə. Elədir. İndi bu olar müsbət 1, bu mənfi 1. Və yaxud da bu mənfi 1, bu müsbət 1 ki versin bunu. Aydındır. Suda deməli olacaq nə? 1, mənfi 1 və yaxud da mənfi 1, 1. Belə bir həll ala bilərik. Bax, bir daha deyirəm. Sistemin birincisini ortağa gətirdim, aldım bunu. X kvadrat, y kvadrat 2-dir yazdım yerinə. 2-ni nəyə böləndə mənfi 2 eləyər? Mənfi 1-ə. Deməli, x, y hasili mənfi 1-dir. İndi x, y hasili mənfi 1-dirsə, istəyirsiniz burada biraz daha da yaxşı aydınlıq gətirək buna. Deməli, aldıq ki, x, y hasili mənfi 1-dir və x kvadrat, y kvadrat nədir? 2-dir. Burada artıq mənfi 1, 1 yazsam, vuranda ödəyir, toplayanda da ödəyir. Eləcə də müsbət 1, mənfi 1 yazsam, yenə də ödəyir hər iki şərti. Yəni, 1 nəni mənfi 1, bir də mənfi 1-dən 1. Belə. Növbəti sualımıza keçək. Bax, uşaqlı, bu soruşulan ifadəyə baxsaq, yəni x çıxılsın, 3y bölünsün x. Tək-tək məxrəcə bölsək, belə bir hal alınır. 1 çıxılsın, 3 vır, y bölünsün nə? X. Aha. Y bölü x-i tapsaq, məsələ həll oldu. Sistemin birincisindən də, ikincisindən də ortaq vurub çıxarsa, 1 plus y, 3-də 5. Sistemin ikincisindən də çıxarsaq, y-i 1 plus y, 6-da 1. İndi biz bunu tərəf-tərəfə bölmüş olsaq, böləndə bunlar gedəcək. Birincini ikinciyə bölürəm də. X-in y-ə bərabər bunu buna bölürük. 3-də 5-i bölürük nəyə? 6-da 1-ə. Bu da eləyir, 3-də 5 vurulur, 1-də 6, bu da 10 eləyir. Yəni, x-in y-ə nisbəti 10-dır. Aydındır. Onda burada nə alacaq? 1 çıx, 3 vur, 10. Yox, 10 yox, 10-da 1. Burada x-in y-ə nisbəti 10-dursa, y-in x-ə nisbəti 10-da 1 olardı. Bu 1 çıx, 3-ü də bunun da hesabı 0,3-dür. 1-dən də 0,3-ü çıxanda 0,7 eləyər. Yəni, 10-da 7 variant deyəbəndir. Növbəti sualımıza keçək. Bu sual da elə əslində bəyəxki kimi gedişə gətirib çıxaracaq bizi. Uşaqlar, əvəz etmi ilə də yazmaq olar, problem deyil. Amma o yol biraz uzundur. Bax, indi belə bir maraqlı üsula əl atıram. X kvadrat plus y kvadrat bölü x y bərabər 40-ın 20-yə. Tərəf-tərəfə bölürəm. Tərəf-tərəfə böləndə bu 2 ilədir. Düzdə, indi biz bunu, yəni, nə aldıq burada? İstəyirsə yazaq, x kvadrat y kvadrat bölünsün x y bərabər 2. Düzdürmü? Siz bilirsiniz ki, belə yazmaq olur da, a plus b bölcəyini yazmaq olur, axı a bölcə üstə gəl b bölcə kimi. Ortaqa gətirəndə həmin şeydir. İndi biz də bunu tək-tək yazmış olsaq, x kvadrat bölünsün x, y üstə gəl, y kvadrat bölünsün x, y bərabər 2. İndi ixtisarlar gedir, x-in y-ə üstə gəl, y-in x-ə bərabər 2. Yenə də özü ilə tərsinin cəmi nədir? 2-dir. Özü ilə tərsinin cəmi 2-dirsə, bu ədəd sadəcə 1-dir. Aydındır. Deməli, cavab. X-in y-ə nisbətini istəyirsə, 1. Növbəti sualımız. Bax, fikir verin, diqqətlə baxaq. Sistemin birinci təliyinə nə görürəm? Görürəm ki, sistemin birinci təliyi 0-a bərabərdir. 2 vurğun hasili 0-dırsa, heç olmasa onlardan biri 0 olması lazım. İndi bu, təbii ki, 0-dan nədir? Fərqlidir, ola bilməz. X çıx 2 bərabər 0-dan, x bərabər nədir? 2. Artıq x-i 2 tapdıq. İndi 2x plus y kvadrat bərabər 8 var. X-i gətirib burada yerinə yazaraq
biz y'i axtara bilərik. Yəni x-imiz, x-y cütümüzdə x-imiz artıq 2-dir. Qaldı nəyi tapmaq? Y-i. Və buradan 4 plus y kvadrat bərabər 8-dən y kvadrat bərabər də 4 olur. Buradan da y-i taparıq, müsbət mənfi 2. Yəni oldu nə? 2, bu birisi də müsbət mənfi 2. Yəni bu deməkdir ki, birincisi 2, 2 müsbətini götürdüm. Bir dəfə də 2 mənfisini götürdüm. Yəni 2, 2, 2 mənfi 2. Variant yebəndir. Növbəti sualımıza keçək. X-i biz burada neçə tapdıq? Hələ x-i 2 tapdıq. Düzdür, uşaqlar, x-i 2 tapdım. 2-ni apardım, qoydum yerinə 4. 4 alınır, müsbət mənfi 2 olur. Deməli, x, y, 2, 2, 2 mənfi 2. Bəli, yebəndidir. Növbəti sualımıza keçək. Sistemin ikinci tənliyindən. Bax, bu mötərzədən x, y-i çıxarsaq çölə, x plus y qalır. Düzdür mü? Və biz x, y-in mənfi 9 olduğunu bilirik. Yerinə yazsaq, 3 vur mənfi 9 vurulur x plus y-ə. Bunu da o yüzə keçirsək, o yüzə çıx 5 vur x plus y bərabər 0 olur. Bu elir mənfi 27, bu da mənfi 5. Mənfi 32 vur x plus nə? Y bərabər nəyə? 0. Buradan x plus y nə imiş ilə? 0. Mənfi 32-ni nəyə vuran da 0 eləyər? 0-a. Deməli x plus y 0-dadır. İndi aldıq ki, x plus y 0-da, x y nədir? Mənfi 9-dur. Şu, x kvadrat y kvadratını soruşursa, biz bunu x plus y'in kvadrat çıxı 2 x y yaza bilərik. X plus y 0-dır, kvadrat çıxı 2 vur. Hasildəki nədir? Mənfi 9. Bunun da nəticəsi uşaqlar 18 variant cəbəndir. Növbəti sualımıza keçək. Növbəti sualımız belə bir sualdır. Uşaqlar, bu sualda ne eləmək olar? Bak, diqqətlə baxın. Sistemin ikinci tənliyini və yaxud da birinci tənliyini eləmək olar burada? Sistemin gəlinin ikinci tənliyini mənfi 2-yə vıraq. Düzdür. Çünki mənfi 2-yə vırsan bu 2 gedəcək. Bundan ixtisar. Onunla da bu ortak toplanana gəlir də. İndi belə bir gediş edirəm. 1 bölü x çıxsın 1 bölü y bərabər 1-ə. Mənfi 2-yə vırsaq mənfi 4 bölü x üstə gəl 1 bölü y. Bu 2 ilə bu məxrəcdəki 2 ged. Bərabər mənfi 10. Bunu toplayarsan bunlar gedəcək. Onda mənfi 4 bölü x ilə müsbət 1 bölü x-in cəmi də mənfi 3 bölü x eləyir. Bunu da toplayanda mənfi 9 eləyir. Yoxsa, bunun məxrəci 1. Çarpaza geçsək, mənfi 9x bərabərdir. Mənfi 3-dən, x də bərabər nə olur? 3-də 1. X-i 3-də 1 tapdıq, variant A bəndi. Növbəti uşaqlar sualımıza keçək. Növbəti sualımız belə bir sual. Buradan inirəm. Sistemin birinci tənliyini vıraq, gəlin mənfi 2-yə. Mənfi 2-yə vırsaq, onda bu mənfi 8 olar. Düzdür. Bu da mənfi 24 olacaq. Düzdür mü? Mənfi 2-yə vuranda mənfi 24 olacaq. İndi tərəf-tərəfə toplasaq, bununla bu islah olacaq. Bunları da toplayanda, deməli, 30-42. Mənfi 42 bölünsün. X plus Y bərabərdir. Bunu da buna vuranda mənfi 6 olur da. Ya istəyirsiniz təzədən bunu tam yazın, ola bilsin. Məsələn, fikirləriniz biraz qarışar. Sistemin birincisini vururam, bax, mənfi 2-yə. Deyir, mənfi 8 bölü x çıxı, y çıxılsın, 24 bölü x plus y bərabər mənfi 6. Düzdür mü? İndi buradan ikincisini də olduğu kimi yazıram. Bax, çıx, 18 bölü x plus y bərabərdir mənfi 1. Düzdür mü? İndi bunu tərəf-tərəfə toplayanda, bax, bunlar silah oldu. Bunlar da toplayanda elədi mənfi 42 bölü x plus y bərabər mənfi 7. 42-ni nəyə bölsəm 7 eləyər? 6-ya. Düzdür. İndi hər iki tərəfdə mənfi var deyə, mənfilər atılanda 42-ni 6-ya böləndə 7 eləyirsə, deməli x plus y nədir? 6. X plus y 6-dırsa, bu x plus y-in yerinə bax, gətirib burada, sistemin ikinci tənliyində 6 yazıram. İndi 6 yazanda nətər olacaq? 8 bölünsün x çıx y, çıx 18 bölü 6 bərabər nəyə? Mənfi 1-ə. 18-i 6-ya böləndə nə eləyəcək? 18-i 6-ya böləndə 3 eləyər də, hər halda mənfi 1. İndi 3-ü sağa keçirsək, nə alacaq? Alacaq ki, 8 bölü x çıx y bərabər mənfi 1-in üstünə 3-ü gələcəksən, müsbət 2. 8-i nəyə böləndə 2 eləyər? 4-ə. Deməli, x çıx y-də 4-dür. Nə aldıq? X plus y bu, x çıx y bu. İndi biz bunu yaza bilərdik də, x çıx y, x plus y. Düzdür mü? Çıxın yerinə 4 yazıram, cəmin də yerinə nə yazıram? 6. Vurulur, nəticə 24. Aydındır, maraqlı sual idi.
Uşaqlar, bu düstura, əslində bu misala baxanda düstura xatırlamalıyıq. Bax, fikir ver, bu bunun kvadratıdır. Bu isə bunun buna hasilidir. Düzdür, müxtəsər xatırladır mı bu? Onda bu ifadə bu 3-ün kvadratı, yəni 9. Bu ifadə də bunu A kub plus, bu 27-də kubu da axı. A kub plus B kub kimi açmaq üçün gərə bu qüvvəti də 3 ola. Yəni, biz nəyi tapmalıyıq? K kvadrat çıx 6K plus 11 3-dür. Düzdür mü? K kvadrat çıx 7K plus 21 isə 9-dur. Və buradan K kvadrat çıx 6K, bu 3-ü o isə keçirsək, çıx 2 bərabər 0 olur. Düzdür, daha doğrusu bu 11-dir. O isə keçirsək, 11-dən 3 çıxanda 8 olur da. Bu 8. Aha. Aşağıdakında isə nə alırıq? K kvadrat çıx 7K plus 12 bərabər 0. Bu sistemi də həll eləyəndə hər birini ayrı-ayrılıqda həll eləyib ki, ortaq kök axtara bilərik də, düzdür. İndi və yaxud da elə V7-dən deyək, birincinin kökləri 4 ilə mənfi 2-dir. Daha doğrusu, burada plusdur da, hə. 4 ilə müsbət 2-dir. İkincinin kökləri isə 4, 2, deməli. İkincinin də kökləri 3 və 4-dir. Şu. Toplayan da bunu verir, buran da bunu verir. İndi ortak kök axtarırıq ki, ikisini də eyni anda ödəyir də bu bərabərliyi həmin K. Ona görə ortak kökümüzdə nə oldu? 4, yəni cavab 4 olacaq. Növbəti sualımıza keçək. Növbəti sualımız belə bir sualdır. Deyir, bir top parçanın qiyməti 35 manatdır. Uşaqlar, bir top parçada fərz eləyək ki, x metr var. X metri var. Hər metrin də qiyməti Y manatdır. Belə yazaq. Y manat. İndi deyir, bir top parçanın qiyməti 35-dir. X metri Y manatdan XY dəyəri olacaq. Düzdür. O da 35-dir. İndi deyir ki, parçanı 4 metri artırsaq, oldu X plüsdür. Qiyməti 1 manat ucuzlaşdırsaq, oldu Y minus 1. Deyir, parçanı 4 metri artırsaq, qiymətdə 1 metri düşsək, ümumi yenə də məbləğ dəyişməz. Yəni, bunların da yenə hasili, yəni nə demək istəyir? X plus 4 vırılır Y minus 1-ə dəyişməz deyir. 35. Qiymət dəyişməz. Düzdür. İndi sistemin ikinci tənliyini vırıb atsaq, yəni X plus 4 Y minus 1-ə bu mötərzəni atsaq, XY çıx X plus 4 Y çıx 4 bərabər 35. İndi bu XY-in yerinə biz 35 yaza bilərik də. 35. Bu x-i də mən uşaqlar sağ tərəfə keçirdəcəm. Bərabərliyin bu yüzünə. Plus 4 y çıx 4. 35-i də sol tərəfə keçirək. Çıx 35 bərabər. X də sağa keçdirsə x qaldı da. Müsbət x. Düzdür. Bunlar getdi. Deməli, x-imiz bərabər 4 y çıxılsın 4. Aydındır. İndi buradan x-in yerinə apar biz 4 y çıx 4-ü yaza bilərik. Harada? Sistemin birinci tənliyi var. XY bərabər 35-dir. Onun orada x-in yerinə 4y çıx 4-ü yazıram. Vır y-imiz də qaldı öz yerinə, bərabər 35. Mötərzəni açmış olsaq, 4y kvadratı çıx 4y çıx 35 bərabər 0. Mötərzəni həm açıram, həm də bunu o izə keçirdirəm. Artıq kvadrat tənlik aldıq. Bu kvadrat tənliyi indi həll etməliyik. Deməli, kvadrat tənliyi həll etsək, nə alarıq? Şifahi köklər deyilə bilərmi? Ya yox. Gəlin, baxaq. Buradan indi, deməli, kvadrat tənlikdir. İndi kökləri axtaraq. Deməli, nə aldıq yekun olaraq? 4y kvadrat çıx 4y çıx 35 bərabər 0. Diskriminantı tapaq istəyirsiniz. 16 çıx 4 vırısın, 4 vırısın, mənfi 35. Bu da bərabər. Deməli, bu 16 eləyir uşaqlar. Belə deyək də, 16 çıx 16 vırılsın, mənfi 35. Düzdür. Buradan biz 16-nı çıxartsaq, 1 üstə gəl. Bu mənfini mənfiyə vuranda burada plus olur da. Uşaqlar vurub toplaya da bilərəm, amma mən indi nəsə təmbəlli eləyirəm. Elə gəl, belə qısa geliş, belə deyək, daha doğrusu. 16-nı çıxartsam, 1 plus 35 qalacaq. 16 vırılsın, 36. Bundan 4, bundan da 6. Bu 24-ün kvadratıymış da. Sən demə 24-ün kvadratıymış. Aha, deməli hələ ki, düz gedirik. Diskriminant nəsə bir normal ədəd çıxanda, yəni biraz rahatlayırıq ki, düzdür. Y1 bərabərdir. 4 üstə gəl 24 bölünsün.
4 var 2. 8-də 28. Düzdür mü? Tapdıq bunu. Bunlar 4-də gedir, 2-də 7 qalır. Bu da 3.5 elir. Bir dəqiqə bizdən burada nəyi soruşurdu bu? Deyir ki, topda neçə metr parça olduğunu tapın. Topdakı metr x-i soruşurdu. Axı x metr yazmışıq. Düzdür. İndi biz buradan x var y bərabər 35 olduğuna görə y-in yerinə 3.5 yazsaq və buradan biz rahatlıqla x-i taparıq ki, x-imiz 10-dur. Aydındır. Düşdük mü? X-imizi tapırıq. 10. Növbəti sualımıza keçək. Mağaza 3 yeşik armud və 4 yeşik alma gətirdi. Alma, armud. Fərz eləyək ki, bax, mağazaya 3 yeşik alma, 4 yeşik də armud gətiriblər. Düzdür mü? Deyilənə uyğun. İndi deyir ki, toplam olaraq alma ilə armudun birgə çəkisi 17-dir. Yəni, bu alma ilə armudu toplamış olsaq, nəyi verəcək? 17 sentineri. Düzdür mü? Deyir ki, 1 yeşik armudun çəkisi 1 yeşik almanın çəkisindən 1 kilogram çoxdur. 1 sentiner çoxdur. 1 yeşik alma x sentiner olsun. Armud isə x onda plus 1 sentinerdir. Bunlar S-lər sentinerdir. Ha, indi nətər olacaq? X 3 yeşik x sentinerdən 3x çəkisidir. X plus 1 yeşik 4 sentinerdən olur 4 var x plus 1, onun çəkisidir. Çəkilərin cəmi də 17-ni verir. Heç sistemə gətirmədi. Mötərizəni açsa, buradan biz 7x bərabərdir. Daha doğrusu, ha, 7x bərabərdir. Burada nəyi almadıq? Deməli, 3 yeşik armud. Hə, armud 3 yeşikdir. Onda biz burada bunu dəyişdirək. Tam ədəd çıxmadı. Oradan görürəm ki, mən bunların yerini səhv yazmışam. Alma 4 yeşikdir, armud 3 yeşikdir. Ona görə artıq 4x bu, üstə gəl 3 fırılsın. X plus 1-dən x plus 1 bərabər 17. Düzdür, 4x üstə gəl, 3x üstə gəlsin, 3 bərabərdir 17-dən. 7x bərabər 14-dən, x-i taparam neçə? 2. X-i 2 tapdım, bizdə nə deyir ki? Bir yeşik almanın çəkisi nə qədərdir? Alma nə qədər idi? Alma x idi də. Düzdür, cavab A bəndi. Növbəti sualımıza keçək. Növbəti sualımız belə bir sualdır. Deyir, kəsrin məxrəci sürətindən 16 vahid böyükdür. Bir kəsr çəkək. Məxrəc və sürət. Məxrəc sürətdən 16 vahid böyükdür. Bu x isə onda bu x plus nədir? 16-dır. İxtisar eləyəndən sonra 5-də 4 alınır. Bir dənə bunu çarpaz vursaq. Deməli, çarpaz vuranda 5x bərabər 4-ü vururam. 4x üstə gəl 64. X-i o tərəfə keçirsə, x bərabər 64 alınır. Deyir ki, ixtisar edilənə qədər ki, kəsri tapın. İxtisar edilənə qədər ki, kəsri bu 4-dür. İndi x-in yerinə apar 64-ləri yaz. 64 plus 16. Toplayanda, sən demə 80-də 64 imiş variant B bəndi. Növbəti suala keçək. Həyətdə dovşanlar və toyuqlar var. Deməli, dovşan, toyuq. Düzdür mü? Deyir ki, onların birlikdə 49 başı var. Uşaqlar, fərz eləyək ki, x dovşandır, y nədir? Toyuqdur. O zaman x, y cəmi 49-dur. Hərəsinin bir dənə başı vardır. Ayaqlarının sayı, dovşanda biz bilirik ki, 4 dənə, toyuqda isə 2 dənə ayaq var. Düzdür mü? Onda dovşandakı ayaqlarla toyuqdakı ayaqların toplamı, yəni 4x plus 2y bərabər 182 olacaq. Deyir, həyatda neçə dovşan var? Yəni, x-i soruşur. Sistemin birinci tənliyini, bax, birinci tənliyini vururam 2-yə. Onda 2x üstə gəl, 2y bərabər 98 olacaq. Buradan da 4x plus 2y bərabərdir. Gəl, mənfiyə vuraq. Tərəf-tərəfə toplayanda geçsin də. Bir də çıxmayaq. 182. İndi tərəf-tərəfə toplasa, bunlar getdi. Bunlar da toplayanda 2x bərabər. 182 ilə 98. 182-dən də 98-i çıxsa, uşaqlar 4, burada da 8. 84 eləyəcək. Aydındır. Sonra nə eləyə bilərik? Buradan biz nə eləyə bilərik? X-i də tapaq da, bölək 2-yə 42 olacaqdır. Aydındır. 42, deməli, almış oluruq, amma
182 ayağı olarsa həyatda neçə dovşan var. Deməli x bunu götürdük, y bunu 4x 2y, bəli 182. Bunu 2-yə vurduq ki 2-yə ona görə vurduq ki tərəf-tərəfə toplayanda geçsin. Elədi -2x -2y -98 düz. İndi bunları toplayanda 84 alınır. Elə deyilmi? Yəni 84 ilə deməli bununla bunu topladıq 84 elədi. 84-ü də bunlar toplayanda 2 elirdi. 2-yə böləndə 42. Aydındır? Deməli neçə dovşan var? Dovşanı tapdıq. Bizdən neçə həyatda neçə dovşan var? Deməli dovşanı tapdıq. Dovşan x idisə oldu nə qədər? 42. Toyx soruşsaydı bizdən toyx y idi. Y-də onda toplam olaraq 49 olduğundan bu 42 idisə gərək bu 7 olaydı ki, olaydı cavabımız. İndi dovşan soruşduğundan cavab 42. Növbəti sualımıza keçək. Növbəti sualımızda görək nə deyir? Deyir ki uşaqlar, deyir ki su ilə dolu stəkanın, uşaqlar boş stəkanı təsəvvür eləyin. Boş stəkanın çəkisi sadəcə indi məsələn tutaq şüşədəndirsə, o şüşənin çəkisi olsun bir x. Düzdür mü? İçərisindəki suyun çəkisi suyun çəkisini 2y götürürəm. Niyə 2y götürürəm? Y götürmürəm. Çünki orada məsələn şərtində yarıya qədər doldurur, düzdür mü? O baxımdan yəni yarısı y, digər yarı da y olsun deyə. Yəni stakanın özü olur sadəcə x, yəni şüşəsi olur. Şüşəsi olur x qabı da. Suyu isə olur 2y. Aydındır? İndi deyir ki dolu stəkan. Dolu stəkan stəkanın öz çəkisi var, bir də suyun. Verdi bizə 230. Yarıya qədər dolduranda stəkanın öz şüşəsi qalır da, o stəkanın özü qalır, ona su tökürük. Sudakı yarı qədərdir. Artıq bunun yarısı x plus nə olur? Y bərabər nədir? 135. Boş stəkanın çəkisini soruşur. Nəyi soruşur? X-i bizdən soruşur. Sistemin birincisini yazmaq olar da x plus y plus y kimi 230. Bunu mənfi 2-yə vurub tərəf-tərəfə çıxa da bilərdiniz. Amma nəsə belə getdim. X plus y-in yerinə 135 yazaraq. Buradan 230, buradan y-i tapa bilərsiniz. Bir üsul budur. Belə gedib həll eləmək olar. Amma digər üsul, belə gəlin elə belə eləyək. Sistemin ikincisindən birincisini çıxsaq, onda bunlar getdi. 2y-dən y-i çıxanda y oldu. 230-dan 135-i çıxanda 95 eləyər. Aydındır. Hə, 95. Y-i tapdıq. Amma bizdən y-i soruşmur. Stəkanın, boş stəkanın çəkisi x-i soruşur. X ilə y-in cəmi 135 olduğundan x, y-in yerinə gətirib bunu yazıram. X üstə gəl 95, 135-dən x-imiz də olur 40 qram. Aydındır. Belə bir cavabı aldıq. Növbəti suala keçək. Müştəri tutumu 180 nəfər olan oteldə cəmi 70 ədəd 2 və 3 nəfərlik otaqlar var. Deməli, belə çıxır ki, oteldə belə başa düşürük ki, 2 otaqlı, 3 otaqlı yerlər var. Yəni, elə otaqlar var ki, 2 otaqlıdır. Daha doğrusu, 2 nəfərlikdir. 2, bir deyəm. 2 nəfərlik. 2 nəfərlikdir, elə otaqlar var, 3 nəfərlik. Düzdür mü? İndi 2 nəfərlik otaqların sayı x olsun, 3 nəfərlik otaqların sayı y olsun. O zaman x ilə y otaqların toplamını verir. Otaqların toplamı neçədir? 70-dir. Və bir daha deyirəm. 2 nəfərlik otaqların sayı nə qədədir? Tutaq ki, x. 3 nəfərlik otaqların sayı nə qədədir? Y. Onda toplam otaqların sayı oteldəki x ilə y-in cəmi olar. O da 70-dir. Bəs indi adamların sayı nə qədər olacaq orada? Tam dolu olarkən 180 deyilmi? Onda x dənə otaq 2 nəfərdən 2x, y dənə otaq 3 nəfərdən 3y, bunların da cəmi verməlidir bizə 170. Düzdür. Sistemin birincisini vururam mənfi 2-yə. Mənfi 2-yə vuranda mənfi 2x çıxılsın. Deməli 2y mənfi 140-a. Buradan da bu 2x üstə gəl 3y bərabərdir 170-ə. Tərəf-tərəfə toplasaq bunlar getdi. Bundan da bunu toplayanda y bərabər. Bunda cəmi 30. Aha. Y-i 30 tapdıqsa, onda obisi də nədir? 40. Deməli, 2 nəfərlik 30 otaq var. Düzdür mü? 2 nəfərlik otaqların sayı 30-dır. Yox, 40-dır. 2 nəfərlik x-i idi axı. 40-dır.
3 nəfərli otaqların sayı neçədir? 30-dur. İndi nə deyir? Deyir ki, 2 nəfərlik otaqların 60%-i, 3 nəfərlik otaqların 80%-i doludur. İndi bunun 60%-i doludursa, deməli 40%-i boşdur. Düzdür? Boş nə qədər olur? 40%. Düzdür? İndi 3 nəfərlik otaqların sayının 80%-i dolu olduğuna görə burada 20% boşdur. Düzdür? Elə deyilmi? 40-ın 40%-i 2 nəfərliklərdə 40-ın 40%-i eləyir 16. 16 boş var. Neçə? 2 otaqlı. 3 otaqlı. Deməli 30-un 20%-i 6 boş var. Neçə otaqlıdır? 3 otaqlı. İndi ən çoxu nə qədər? Ora belə deyək də həmin otaqlara müştəri yerləşdirmək olar. Baxın, boş otaqların sayı nə qədərdir? 16. Neçə otaqlıdır bu? Neçə nəfərlikdir? 2 nəfərlik boş otaqların sayı 16-dır. 16-nı 2-yə vursan 32 nəfər oradan olar. 6 dənə otaq da boşdur. Orada da 3 nəfər qala bilərdi. 18-dir orada. Toplayanda 50 nəfər, yəni orada belə deyək də 50 nəfər olur, yoxsa 32. Bir dəqiqə. Buradan baxaq. X plus Y 70-dir. 2X plus 3Y 140-dır. Buradan hesabladıq. Bunu vuranda mənfi 140, 170. Toplayanda getdilər. Y 30 tapdıq. Y 30 tapdıqsa 30-u qoyanda bu da 40 olmalıdır. Deməli, beləcə burada yazaq da. Deməli, 2 nəfərliklərin sayı 40-dır. 3 nəfərliklərin sayı 30 oldu. Düzdür. Onda bunun 60%-i doludursa, 60% dolusa 40% nədir? Boşdur. 40-ın 40% 16 eləyir də. 16 dənə otaq, 2 nəfərlik 16 dənə otaq boşdur. Burada 2-ni 16-ya vırsaq 32 burdan eləyər. Bunun da 20% bu. 80% dolusa 20% boşdur. 30-un 20 tapanda 6 da burdan eləyir. Düzdür? 6 dənə otaq burdan eləyir. 6 dənə otaq 3 dənədən 18 dənə də burada. Onda toplayanda 40-50 dənə də burada olur. Belə bir şey alındı. Növbəti. Nə deyir? Şirkətin binasının 5-ci mərtəbəsində ancaq mühasibə menecerlərdən. Deməli, mühasiblər var, bir də menecerlər var. Düzdür. Deyir ki, mühasib və menecerlərdən ibarət 18 nəfər işləyir. Uşaqlar, fərz eləyək ki, burada X nəfər mühasibdir, Y nəfər menecerdir. O zaman X, Y cəmi 18-dir. Deyir, hər bir mühasibə əmək haqqı budur. Deməli, mühasibin əmək haqqısı 1100-dir, menecerin əmək haqqısı isə 900-dir. Onda X mühasib 1100 manatdan, onda 1100 vırılsın X olar. Y dənə mühasib 900 manatdan, 900 vırılsın Y, o deyilərin isə toplam olaraq onlara verilən maaş 17800. Şunlar sistemin ikincisində sıfırları silsək, 11X üstəcə 9Y bərabər 178 olar. Düzdür, bizdən nəyi soruşur? Mühasiblərin sayı, yəni nəyi? X-ı soruşur. Onu da Y-i itirək, bunu vıraq mənfi 9-a. Düzdür, mənfi 9-a vurmuş olsaq, mənfi 9-a vurmuş olsaq nə alarıq? Alarıq ki, mənfi 9x çıx 9y. Mənfi, deməli, 8, 9, 72, 7, 100, deməli, 62. Düzdür. Burada da 11x üstəcə 9y bərabər 178-dən. Bunlar getdi uşaqlar. Bunlar da toplayanda 2x bərabər. Bunu da toplayanda 6, 1. X-i də taparam 8. Aydındır. Deməli, X-i tapdıq 8. Növbəti sualımıza keçək. Növbəti sualımız belə bir sualdır. Çörəklərin mağazalara çatdırılması üçün 2 növ avtomobildən istifadə edilir. 2 avtomobildən, 2 dənə avtomobil var da. Fərz elək ki, biri balacadır, biri böyük avtomobildir. Gəlirlər, çörək aparırlar şirkətdən. İndi deyir ki, birinci, ikisi birlikdə neçə reys eləyir? Deyir, gün ərzində 2 avtomobil mağazaları 9 dəfə cəmi tam dolu çıxarıq.
Yəni deməli biri x dəfə çıxsın. Cəmi 9 dəfə ikisi də şirkətə gəlib çörək götürüb aparıblar. Fərz elə ki birincisi x dəfə gəlir, ikincisi y dəfə gəlir. İndi x ilə y-in cəmi o zaman 9 verməlidir. Düzdür? Bunlar gəliş sayıdır. İndi hər gələndə birincisi 600 çörək götürürmüş, ikincisi isə neçə çörək götürürmüş? 800. Aha. Onda birincinin apardığı çörək sayı 600x-dir. İkincinin apardığı 800y-dir. Düzdür? Toplam olaraq ikisi birgə neçə çörək aparıb mağazadan, daha doğrusu firmadan 6200. Sistemin ikincisində sıfırları yenə açsa x plus y 9-dur. 6x plus 8y-də bərabər 62-dir. Şu, sistemin ikinci tənliyini yenə bölə də bilərik hətta. 2-yə bölsək 3x plus 4y bərabər nədir? 31-dir. Sistemin birincisini vururam mənfi 3-ə. Bizdən nə soruşur ki? Birinci avtomobil çörəklərinin hissəsini. Birinci avtomobil soruşursa, x-i soruşursa, gəlin y-i itirək. Ona görə mənfi 4-ə vururam. Mənfi 4-ə vursam, birincisi olacaq mənfi 4x çıx 4y, mənfi 36, düzdür mü? Bu deyilir 3x plus 4y, 31. Tərəf-tərəfə toplayanda bunlar getdi. Mənfi x bərabər, bunu da toplayanda mənfi 5-dən, x bərabər 5. Aydındır, cavab 5. Növbəti sualımıza keçək. Deməli, indi burada cavab 5 deyəndə bizdən birinci avtomobilin çörəklərinin neçəsi mağazaya çatdırır. Yəni birinci nə qədər çatdırıb? X-i tapmışsan 5, 5 dəfə reys eləyib, hər reysində 600 götürübsə, onda 600-ə vuranda o deyiləcək 3000. Birincisi 5 dəfə reys edib, toplamda 3000. Belə deyək də çörək aparmış olur. Keçək bu suala. Məktəbin zalında skamyalar quraşdırılıb. Əgər hər skamyada 4 şagird oturarsa, İndi bilmirəm, məktəbin zalında nə qədər skamya var. Fərz elək ki, 2 dənə skamya var. Hərəsində 4-4 oturarsa, onda nə deyir ki, bütün şagirdlərin əyləşməsi üçün 6 skamya çatmayacaq. Fərz elək ki, məktəbin həyətində müəyyən qədər şagird var da. İndi həmin o skamyalarda əyləşəndə 2 dənə skamya var. Məsələn, 4-4 əyləşirlər, onda 2 dənə skamya hərəsində 4 nəfərdən 4x oldu mu? Amma yenə də skamya çatmır. Fikirləşirsən ki, 6 dənə də olsa, hamı əyləşmiş olar. Yəni, o boş qalanlar 6 dənə skamyada tam olaraq əyləşə biləcəklər. Düzdür, hərəsində 4-4 otursalar. Deməli, 6 dənə skamya çatmır, hərəsində də 4-4. Deməli, 6 vur 4 sayda şəxs hələ ayaq üstədir. Aydındır. Bu oldu məktəbdəki Bu cəm oldu məktəbdəki həyətlər, yəni əyləşənlər və ayaq üstə qalanlar məktəbdəki həyətdəki şagirdlərin sayıdır. Düz. İndi digər tərəfdən nə deyir? 5-5 otursalar, 4 skamya boş qalacaq. 5-5 oturanda x dənə skamya var idi, düzdür. Bunun 4-ü boş qalacaqsa, deməli x çıx 4-ü, x dənədən 4-ü boş qalırsa, x çıx 4-ü dolu olur. Düzdür. Həmin il bu qədər doludur, hərəsində də 5 dənə şagird var. Onda vurdum, bu da yenə eyni şagirdlər deyilmi? Onda bunlar bir-birdə nədir? Bərabərdir. 4x üstə gəl 24 bərabərdir. 5x çıx 20-dən. X-i sağa, bunu o ənə keçsəm, 24 plus 20 bərabərdir. 5x çıxsın 4x-ən. Həbsə, buradan da x bərabər 44 alınır. Bizdən nə soruşur? Zalda neçə skamya quraşdırılıb? Bu, tapşırıq hər bir halda skamyaların tam dolu və ya tam... Yəni, deyir ki, birində 3 nəfər otura bilməzdir. Yəni, tam doludur ya da tam boşdur. Aydındır, yəni ona görədir ki, elə biz bu 4-də vuranda belə alırıq. Növbəti sualımıza keç. Hə, bu sualda uşaqlar, neynəmək olar? Deməli, deyir, bütün sıralarında bərabər sayda oturacağı olan teatr zalı. Deməli, sıramız x olsun, yer isə y olsun. Elədir. İndi bu zaman 150-dir, amma sıraların sayını, yerlərin sayını təmir eləyəndən sonra artımları olduğundan bu şəkildə olur. Sıra 1 vaid artır, yer 4 vaid. O zaman ilkin olaraq x-y hasilimiz bərabər 150-dir, amma x plus y, x plus 1 vurulsun, y plus yerlərin sayı 3 vaid artırır, 4 yox, 3 vaid artdığından y plus 3, bu da bərabər neçədir?
Artıq toplamda 48. Yəni burada 150 idi, burada artıq 48 artığı var. Onda bununla bunu toplayanda 198 eləyik. Düzdür. Sistemin ikinci tərnini vurub açsaq. X, Y plus 3. X üstə gəl, Y üstə gəlsin. 3 bərabər nə olacaq? 198. Yəni X-Y'nin yerinə 150 yazsam, plus 3X üstə gəl, Y plus 3 bərabər 198. Aha, buradan nə alırıq uşaqlar? Alıram ki, 3X üstə gəlinsin, Y bərabər 198 çıx 153. 150 ilə 3-ü toplayıb, bu yana keçirirəm. Nəysə, 3X plus Y bərabər, bundan bunu çıxanda 45 olur. Uşaqlar, biz buradan Y-i tapsaq, 45 çıxılsın, 3X olar. Düzdür. Bax bunu gətirib sistemin birinci tənliyində nəzərə alsaq, yəni x-y hasil bərabər 150-də nəzərə alsaq, deməli x vurulsun, y-in yerinə yazıram, 45 çıxılsın 3x bərabər 150. Şu, bu eləyir 45x çıxılsın 3x kvadrat 150. Şu, bunun hamısını sağa keçirsəm, 3x kvadrat çıxılsın 45x üstə gəl 150 bərabər 0. Buradan da 3-ə bölsəm, x kvadrat çıxılsın 15x üstə gəl 3-ə bölsəm 50 eləyər də bu. Bərabər 0. Buradan da açıq aşkar köklər 5 və 10 olur. Görünür bu. 5 və 10. Bizdən nəyə soruşur bu? Deyir ki, bu zaman yerlərin ümumi sayı 48 vaid artdı. Genişləndirilmədən əvvəl zalda neçə sıra var? Elədir. Sıranı biz x götürmüşük deyə. Orada oldu nə? 5 və ya 10. Yəni 2 şərt ödəyə bilərmiş bunu. 5-də ola bilərmiş bu şərt daxilində, 10-da. İndi bu sual 22, sonuncu sualımızdır. Uşaqlar nə deyir? 120 turistin daşınması nəzərdə tutulmuş. Deməli, bunu biraz balacaladaq. 120 dənə fərz eləyək ki, turist var. Onların daşınması üçün nəzərdə tutulmuşdur. Və deyir ki, bunun üçün hər birində eyni sayda yer olan bir neçə avtobus ayrıldı. Fərz eləyək ki, avtobusların sayı x-dir, yerlərinin sayı y-dir. Aydındır. Onda x vurulsun, y verir sərnişinlərin sayını. Aha. İndi nə deyir? İndi bu istirahətə gedərkən 6 nəfər də gəlir, çıxır, deyir ki, biz də getmək istəyirik. Say artdı. Yer də yoxdur. Nə qayırlar? Bir dənə əlavə avtobus gətirirlər. Avtobus bir dənə gətiriləndə artıq avtobusların sayı nə nədir? X yox, x plus 1 oldu. Sərnişinlərin də sayı nə niyəcək? 120 yox, 126 olacaq. Düzdür. Və bu zaman nə edirlər? İndi o təzə gələn avtobusa 6 nəfər minib getməz, elə boş getmiş kimi bir şeydir. Düzdür. Nə edirlər? Və deyirlər ki, o bir avtobuslarda yük azalsın deyə onlardan hərəsindən 2 nəfər düşürdürlər. Bu təzə gələn avtobusa mindirirlər. Deməli, avtobusların sayı x plus 1 olur. Daha hər avtobusda y yox, artıq 2 nəfər düşürdüklərindən y çıx 2 olur. Aydındır. Onda x plus 1 avtobus var. Hərəsində artıq y çıx 2 nəfərdir. O da artıq say nə qədər olur? Artıq 6 nəfərdə gəldiyindən 120 yox, 126 olur. Sistemin ikinci tənliyini vurub açsaq. X, y çıxılsın 2, x üstə gəl, y çıx 2 bərabər 126. İndi biz x-y-in yerinə 120-ni yazsaq, o zaman nə baş verəcək? Deməli, burada deməli, 120, deməli, mənfi 2x üstə gəl y bərabər 126 çıx 120 üstə gəl 2. Ədədləri yığdım sağa. Bu da y çıx 2x bərabərdir. Deməli, 8-ə. Buradan biz y-i taparıq. 2x plus nə imiş? 8 imiş. Y-i tapdıq. İndi aparıb bunu sistemin birinci tənliyində yerinə yazsaq, yəni x vurulsun, burada ilə yazaq istəyirsiniz. X-y bərabər 120 var, ha? Burada y-in yerinə aparıb, bax bunu, oy, onu yox. Onu yox, bax bunu yazaq. Düzdür. Onda x vurulsun, 2x plus 8 bərabər 120-yə. Mötərzəni açsaq, 2x kvadrat üstə gəl, 8x çıx, 120 nəyə bərabər? 0-a 2-yə bölsək, x kvadrat plus 4x çıxılsın, 60 bərabər 0-a. Uşaqlar, bu da mənfi 15 və neçə olar ya? Mənfi 15 yox, mənfi 10-dan 6 vuranda bu eləyir, toplayanda bunun əksi, düz. İndi mənfini hər halda götürməliyik, 6-nı götürərik. Nəyi tapdıq 6? X-i. X-də nə idi? Avtobus sayı idi. Düzdür, bizdən nəyi soruşur?
neçə avtobus nəzərdə tutulmuşdu? Əvvəl neçə avtobus? Əvvəl yəni ilkin olaraq. İlkin olaraq cavab nə oldu? 6. Əziz şagirdlər, bu da sonuncu sual idi. Üçüncü videom 22 sualdan ibarət idi. Sualın PDF-ini istəyirsinizsə, Telegram kanalım var. Telegram kanalımdan ümumiyyətcə bugünə qədər olan bütün videolarımın PDF-lərini əldə edərək işləyə bilərsiniz sərbəst şəkildə. Yeni videolarım olacaq, yəni videolarımın davamı gələcək. Bu şəkildə birgə təkrar etməyə çalışacaq. Sizlərə bu şəkildə dəstək olacaq maksimum dərəcədə. Sizlər də videonu bəyənərək, paylaşaraq, yorumlar yazaraq sizlər də öz dəstəyinizi göstərə bilərsiniz. Səhvlərim vardısa, üzrlü sayın. Yeni videolarımda görüşmək ümidi ilə. Sağ olun.